Ukrayna iyunun 15-i və 16-sında İsveçrədə keçiriləcək Global Sülh Samitinə hazırlaşır. Bu isə o deməkdir ki, Zelenski bu konfransda dünyanın onlarla ölkəsinin liderləri ilə birlikdə Rusiya ilə sülh düsturunu müzakirə edəcək. Onun əsasında hazırlanan razılaşma formulu daha sonra Moskvaya təqdim olunacaq. Lakin maraqlısı ondadır ki, Rusiya onun iştirakı olmadan hazırlanmış planı həyata keçirməkdən imtina edərsə nə baş verəcək? Bu o demək deyil ki, Rusiya bu sənədi qəbul edəcək. Amma biz deyirik ki, bu sənəd danışıqlar üçün Rusiya tərəfinə təqdim olunacaq. Və ikinci samitə qədər biz müvafiq diplomatik addımlar atmağa hazır olacağıq. Və Putinə Ukraynaya qarşı müharibənin yanlış olması ilə razılaşa biləcəyi platforma təklif edəcəyik. Zelenskinin sülh formulu əslində Ukraynanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyünün bərpasını nəzərdə tutur. Lakin Rusiya nə bu samitə qatılmaqda, nə də Kiyevin şərtlərini qəbul etməkdə maraqlı görünür. Hətta onu boş ultimatum adlandırır. Ukrayna kəşfiyyatının məlumatına görə Rusiya nəinki sülh samitini pozmaq istəyir, həm də onun konkret planı var. Orada iştirak edəcək ölkələrin sayını azaltmaq üçün bu dövlətlərə təzyiqlər göstərmək. Martın 13-də Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Mariya Zaxarovanın belə bir açıqlaması var ki, Moskva nümayəndələri ora dəvət olunsa belə Rusiya İsveçrə samitində iştirakdan imtina edəcək. Ayrı bir intriqa isə Rusiyanın BRICS tərəfdaşlarının və Avropa İttifaqında Putinin Troya atları sayılan Macarstan və Slovakiya nümayəndələrinin iştirakı ilə bağlıdır. İstənilən halda, hazırda görünən odur ki, Qərb dövlətləri Rusiyanı danışıqlar prosesinə cəlb etmək üçün bu və ya digər şəkildə yol axtarır. Məsələ ondadır ki, Zelenski deyir ki, yalnız onun bütün 10 bəndinin həyata keçirilməsi Ukraynaya ədalətli sülh gətirə bilər və Kiyev digər sülh planlarını müzakirə etməkdən qəti şəkildə imtina edir. Putinin isə açıq-aydın qəbul etmədiyi, Krim və Rusiyanın hələ də tam nəzarət etmədiyi 4 bölgə şəklində ərazi itkilərini tanımaqdır. Çünki bu, əslində Rusiyanın təslim olması deməkdir. Biz danışıqlara hazırıq mı? Bəli, biz hazırıq. Ancaq psixotrop dərmanlardan istifadə etdikdən sonra irəli sürülən hansısa istəklərə deyil. Necə deyərlər, yaranmış reallıqlara görə danışıqlara hazırıq. Aydındır ki, bugün döyüşlərdə Rusiya qalib tərəfdir. Lakin Ukraynalıların ümidi ondadır ki, yaxın günlərdə Birləşmiş Ştatların paketində ölkəyə hərbi yardımlar daxil olmağa başlayacaq. Samit başlamazdan əvvəl müasir qərb təyyarələrinin döyüş meydanında istifadəsi isə Kiyevin mövqeyini gücləndirə bilər. Çünki ilk F-16 qırıcılarının 2024-cü ilin yazının sonuna dək Kiyevə gələcəyi deyilirdi. Əgər iyulun ortalarına qədər Ukrayna döyüş meydanında hətta nisbi uğur nümayiş etdirsə belə, samitin yekun sənədində söz sahibi ola bilər. Yekun sülh formulu samitdə rəsmi olaraq qəbul olunmaya bilər, amma həm də əsas yol xəritəsi ola bilər. Ehtimal var ki, bu sənədin yekun mətni samitin 2 gün ərzində birbaşa İsveçrədə hazırlansın. İndi bütün təmas xəttində üstünlük Rusiya qoşunlarının əlindədir. Üstəlik Volodimir Zelenski və Ukrayna hərbi kəşfiyyatının rəhbəri Kiril Budanov Moskvanın mayın sonu, iyunun əvvəlində Ukrayna mövqelərinə qarşı yeni geniş miqyaslı hücuma hazırlaşdıqlarını bilirlər. Bəzi analitiklər isə o fikirdədir ki, Ukraynanın hərbi perspektivinə əmin olmayan samit iştirakçıları Zelenskini Moskva ilə Rusiyanın şərtləri əsasında təcili danışıqlara çağıra bilərlər və samitin özünün də çox güman ki, danışıqlar olmadan başa çatacağı ehtimalı yüksəkdir. Qısası, nəticənin olmaması belə nəticə sayıla bilər. Belə olan halda, Ukrayna alternativ həll formatını müzakirə etməyə məcbur olacaq.